Bugün innovativ sahələr ənənəvi sektorlardan daha əlverişli və gəlirli hesab olunur. Çünki internet üzərindən aparılan xidmətlər həm ölkə daxilində, həm də xaricdən daha çox müştərinin cəlb edilməsinə şərait yaradır. Əksər ölkələr artıq turistləri virtual səyahət kimi turizm növü ilə cəlb edir və gəlir götürür. Bu təcrübənin geniş turizm potensialı olan ölkəmizdə tətbiqi mümkündürmü? Əməkdaşımız Zümrüd İbrahimova mövzunu araşdırıb izləyək. Azərbaycan haqqında məlumatları əldə etmək üçün turist ya sosial şəbəkəyə müraciət edir, ya da axtarış sistemlərinə başvurur. Avropa ölkələrində isə əksinə, turistlər hər hansı ölkəyə virtual səyahət edə bilir. Bunun üçün sadəcə həmin ölkənin onlayn turizm platformasına daxil olmaq kifayətdir. Bu turizm sahəsi artıq əksər ölkələrdə gəlir mənbəyinə çevrilib. Avropa təcrübəsinə baxdıqda biz görərik ki, müxtəlif 3D platformalar üzərindən muzeylərinə, ümumiyyətlə təbiət abidələrinə virtual deməli platformalar tətbiq olundu, amma Azərbaycanda da bunun tətbiq olunması çox vacibdir. Vahid bir sistem yaradılmalıdır. Platformalarda üzvlük haqları tətbiq oluna bilər. Audio bələdçilərin ümumiyyətlə gəzi zamanı müxtəlif məkanlar haqqında məlumatlar bazasının toplanması, bir neçə dildə bunun təqdim olunması vacib məsələdir. Mütəxəssislər deyir ki, indi məhz innovativ sahələr üzərindən daha çox gəlir əldə etmək mümkündür. Onlayn səyahət və turların təşkili startap layihə şəklində dövlətə təklif edilə bilər. İnkişaf etmiş ölkələrin təcrübəsi göstərir ki, son illər bu tərcümə və bu istiqamətə vəsaitin yönəldilməsi xeyli gəlir əldə etməsinə imkan yaradır. Sigorta Biznesinin İnkişaf Agentliyi, KOBİA, bu istiqamətə startaplara dəstək olur. Əgər vətəndaşımızın bu istiqamətdə hansı bir təklifləri varsa, o zaman KOBİA, İqtisadiyyat Nazirliyinə müraciət etməklə bəzi hallarda hətta pulsuz dəstək, aktivlər əldə edə bilir. Təbii ki, muzey ilə xüsusi müqavilə bağlanıb, muzeydə onlayn xidmətin təşkil edilməsi mümkündür. Dövlət tərəfindən bu tip innovativ ideyalara dəstək var. Araşdırmalar göstərir ki, virtual turizmdən istifadə üçün Avropa ölkələrində daha az məbləğ tələb olunur. Bu qiymət bəzi yerlərdə 3 avrodan başlayaraq dəyişir. Lakin nəticə çox effektlidir. Az məbləğ ödəyərək sayəcə çox insanlar tanış olurlar. Onun əsasında da turist mütləq şəkildə gəlib virtual yox, artıq da vizual həmin o turizm obyektlərini müşahidə edir, görür, gezir. Hər bir turistin gəlməsi bazara yaxın olan bütün infrastrukturun canlanması deməkdir. Və o canlananda təbii ki, dövriyə artır və dövriyə artanda təbii ki, büdcəyə turizmdən gələn axın çoxalır. Mütəxəssislər ölkəmizdə virtual onlayn səyahətlərin daha effektli və rahat təşkili üçün vahid platformanın yaradılmasını vacib sayır. Virtual səyahətlərin təşkili Dövlət Turizm Bürosunun da marağındadır. Qurum bununla bağlı layihə hazırlayır. Planlama mərhələsindədir və gələcəkdə əlbəttə ki, tətbiqi başlanacaq. Bu platforma üzərindən 360 dərəcəli görünüşlər və yaxud canlı otaqlar kimi təcrübələr gəlişdiriləcək. Burada podcastlar və s. kimi amillərdən də istifadə olunacaq. Bu, yəni, çox böyük bir və xərc tələb edən bir layihə olduğundan bir çox detalları, aspektləri özünə həbs edib. Ona görə də, yəni, bəlirli bir vaxt sonunda biz artıq daha detallı bir məlumat verə biləcəyik. Virtual səyahətlər zamanı Qarabağında görkəmli yerləri və tarixi abidələri vahid platformada yer alacaq. Zümrüd İbrahimova, Əli Ələkbərov, ATV Xəbər.